Azərbaycan tarixinin qədim və erkən dövrlərinə əhatə edən Qafqaz Albaniyası qədim dövlətlərimizdəndir. 20-ci əsrin son rübündən etibarən Azərbaycanın müasir sivilizasiyasının ən qədim beşiklərindən olduğunu dünya elminə sübut edən tarixçi alimlərimiz, tariximizin öyrənilməmiş səhifələrini araşdırmaqla davam etmiş, Azərbaycanın dövlətçilik tarixinin qədimliyini göstərə bilmişlər. Azərbaycan tarixşünaslığının bu sahədə əldə etdiyi nəticələri geniş auditoriyanın diqqətinə çatdırmaq məqsədi ilə Azərbaycan Respublikasının Prezidenti yanında bilik fondu Qafqaz Albaniyasını öyrənirik layihəsi çərçivəsində 2017-ci il martın 6-sında tariximizi öyrənək və öyrədək gənclər klubu üzvləri üçün Qafqaz Albaniyasını tarixi coğrafiyası adlı mühazirəni təşkil etmişdir. Mühazirəni tarix elmləri doktoru, Azərbaycan Milli Elmlər Akademiyasının müxbir üzvü tanınmış albanşünas Fəridə Məmmədov oxumuşdur. Mühazirəçi problemi auditoriya qarşısında açıqlayaraq göstərmişdir ki, Qafqaz Albaniyasının tarixi coğrafiyası eramızdan əvvəl 3-cü və eramızın 8-ci əsrlər dövründə müəyyən istisnalarla dəyişməz qalmışdır və Azərbaycan xalqının sələflərindən olan albanlar bir epos olaraq eyni ərazidə formalaşmışlar. Mühazirəçi onu da qeyd etmişdir ki, erməni saxtalaşdırıcıları Mixitarşi məktəbinin davamçılarından olan Çamçıyanın konsepsiyasını əsas tutaraq Kürün sağ sahili ərazisinə, Qarabağ torpaqlarına əvəzsiz iddialar irəli sürmüşlər. Fəridə Məmmədova onu da vurguladı ki, bu sahədə erməni tarixçisi Yeremyan xüsusilə seçilmişdir. Lakin antik mənbələr ilk növbədə Strabon özünün coğrafiya əsərində erməni çarı 2-ci Tigranın Kürün sağ sahili torpaqlarını işğal etmədiyini göstərmişdir və mühazirəçi tariximizi öyrənək və öyrədək gənclər klubunun üzvlərinə bildirmişdir ki, bu fakt erməni yalanını bir mənalı olaraq ifşa edir. Tarixçi alim auditoriyanın diqqətinə onu da çatdırmışdır ki, Qafqaz Albaniyasının sərhədləri şimalda Dərbənd və cənubda Araz çayı ilə əhatə olunmuşdur və Qafqaz torpaqları da Azərbaycanın əzəli torpaqlarıdır. Bizim bildiyimiz məlumatlar, yəni tədqiqatlara əsaslanmamışdır. Fəridə Məmmədovanın apardığı tədqiqatlar nəticəsində Qafqaz Albaniyasının tarixi haqqında daha düzgün, dəqiq məlumatlar aldıq. Bilik fondunun sayəsində sağ olsun bizə belə bir şərait yaradıblar ki, məsələn, biri var ki, biz nəzəri olaraq kitablardan öyrənirik həmin şeyləri. Bir də var ki, praktik olaraq gedirik, hansı sahibdən qarşısında biz onlar bələdçi sayəsində bizə danışırlar. Dünya tarixşünaslığında erməni konsepsiyasını darmadağın edən Fəridə xanımın tədqiqatlarıyla bu qədər dərindən maraqlanmaları, maraqlı suallar verməsi təbii ki, bizim gəncliyimizin doğru yolda olduğunu göstərir və bugün Azərbaycan tədqiqatçılarının əsərlərinə, xüsusilə də Fəridə xanımın əsərlərinə bu qədər dərindən maraqlanması bizim Azərbaycan tariximizin gələcəyinin çox əmin əllərdə olduğunu göstərir. Mühazirə tariximizi öyrənək və öyrədək gənclər klubunun üzvləri tərəfindən böyük maraqla qarşılanmış, mövzu ətrafında geniş müzakirələr keçirilmiş və gənc alimlərin çox sayıda sualları cavablandırılmışdır. Təəssüratım çox yaxşıdır. Çünki baxmayaraq ki, mən çətinlik çəkib Azərbaycanca çox çətin danışırdım. Onların marağı çox yüksək idi və mən hiss edirdim ki, onlar məni anlayırlar, başa düşürlər. Amma o ki, gəldi diskussiyada, onda lap arxayınlığa çıxdım ki, onlar həqiqətən yaxşı eşitdilər, başa düşdülər və bu mövzu haqqında öz fikirlərini söylədilər. Xalqa yanan ürəkləri mən çox gözəl hiss elədim, eşitdim və olduqca razıyam bu görüşdən. Tariximizi öyrənək və öyrədək gənclər klubunun üzvləri tarixçi alim Fəridə Məmmədov ilə görüşdən böyük təəssüratla ayrıldılar.